Axşamınız xeyir, İctimai televiziyanın efirində bol idman vaxtıdır. Verilişin aparıcısı mən Kənan Hakimov. Studiyada təkdir eləməmişək kimi qonaqlarımız var. Qonaqlarım Sabah Futbol Klubunun yeni baş məşqçisi, artıq Azərbaycan Premyer Liqasında 2 oyuna çıxan və Kubok mücadeləsində Ağsuya qalib gələn Xorvatiyalı futbol mütəxəssisi Jelko Sopiçdir. Salamlayırıq sizi. Welcome. Hello. Və daha bir qonağımız İctimai televiziyanın aparıcı şərhçisi Elnur Əliyevdir. Elnur, sizə salamlayırıq. Xoş gəlmişsiniz. Xoş gördük. Günün əsas idman xəbəri doping qalmaqalı ilə bağlıdır. Bildiyiniz kimi, nəinki günün əsas idman xəbəri, ümumiyyətlə günün əsas xəbəri məhz budur. Rusiya bildiyiniz kimi WADA tərəfindən 4 il müddətinə dünya çempionatları və olimpiyadalarda iştiraki qadağan edildi və bundan əlavə bu müddətdə Rusiya beynəlxalq turnirləri də qəbul etməkdən məhrum edildi. Bununla bağlı WADA prezidentinin, eyni zamanda Rusiya Olimpiya Komitəsinin rəsmilərinin və bundan əlavə müstəqil ekspertlərin mövqeləri var. Təklif edən ilk olaraq bununla bağlı süjeti izləyək, daha sonra müzakirələrimizə başlayacağıq. Rusiya Antidoping Agentliyinə işlərini qaydaya salmaq və ümumdünya antidoping ictimaiyyətinə geri qayıtmaq üçün vaxt verilmişdi. Bu, Rusiyalı idmançılar və idman birliyinin xətrinə edilən imkan idi. Lakin Ruslar da öz əvvəlki mövqeyini davam etdirərək təksib verməyi üstün tutdu. Düşünürəm ki, WADA İcra Komitəsi qətiyyətli qərarı ilə Rusiyalı idmançıların hüquqlarını qoruyaraq onların bu işdə əli olmadığını sübut etməyi imkanı yaradıb. Olimpiya xartiyasına əsasən Rusiya idmançıları Olimpiya oyunlarında Rusiya Olimpiya Komitəsinin tərkibində çıxış edə bilərlər. Bu qurum təşkilat olaraq sanksiyaya məruz qalmayıb və şübhəli tərəf kimi qəbul edilmir. Düşünürəm ki, WADA və Rusiya ekspertlərinin rəylərinin açıq-aşkar fərqlənməsi fonunda bu cür sərt qərarın çıxarılması əsassızdır. Sözsüz ki, bu cür məsələlər son olaraq idman arbitraj məhkəməsində həll edilməlidir. Hüquqi praktikaya əsasən tərəflər razılığa gələ bilməyəndə belə olur. Biz Olimpiya Komitəsi olaraq idmançıların yenidən test edilməsi üçün bütün şəraiti yarada bilərik. Düşünürük ki, etalon kimi dəyərləndirilən bu bazanın analizi qərar çıxarılması üçün yetərli deyil. Burada daha dərin araşdırılma aparılmalıydı. Bu, Rusiya idmanına dəhşətli zərbədir, özü də ikinci dəfə endirilən zərbə. Biz WADA İcra Komitəsinin tərtib etdiyi yol xəritəsində tam olaraq əməl etmişik. Başqa sözlə, onlara lazım olan hər bir informasiya təqdim edilib. Şübhəli idmançıların həm A, həm də B nümunələri həmçinin. Biz bu araşdırma üçün müştərək araşdırma təklif etmişdik. Ancaq təəssüf ki, bu təklif rədd edildi. İndi isə bizi manipulyasiyada, bazadan faylların silinməsində günahlandırırlar. Bəli, bəzilərin səhlənkarlıq ucbatının hansısa faylların silinməsi istisna deyil. Ancaq bu məqsədli şəkildə edilməyib. Bundan əlavə 2016-cı ilə qədər bazaya 400 dəfə xaricdən müdaxilə edilib. Təbii ki, onlar burada istədiklərini edə bilərdilər. Ancaq WADA bu faktı da görməzdən gəldi. Biz müəyyən idmançıların dopingdən istifadə etdiyini qəbul edirik, ancaq buna görə bütün ölkəni diskvalifikasiya etmək heç bir çərçivəyə sığmır. Bunun üçün heç bir tutarlı səbəb yoxdur. Kifayət qədər maraqlı məqamlar var və müstəqil ekspertin də dediyi kimi, hətta gördüyünüz kimi, xaricdən də müdaxilələr olub, həmin bu bazaya, məlumatlar bazasına və maraqlıdır. İlk olaraq istədim onunla bağlı fikrimi bildirim ki, həqiqətən də sərt qərardır bir qədər və ümumiyyətlə biz bilirik ki, əsas doping qalmaqalı, ağır atletika, yüngül atletika və güləş idman növlərində yaşanır. Digər idman növlərinin burada çox nadir hallarda belə hallar yaşanır və idmançıların, təmiz idmançıların kənarda qalması həqiqətən də həm də idmançı adına böyük haqsızlıqdır. Düzdür, Olimpiya xartiyasına görə idmançılar ilk növbədə özlərini təmsil edirlər və bu baxımdan da Beynəlxalq Olimpiya Komitəsinin bayrağı altında çıxış edə bilərlər. Lakin istənilən halda hər bir idmançının arzusu ilk növbədə öz ölkəsini, bayrağını dalğalandırmaq, himnini səsləndirməkdir. Və istərdim ilk olaraq elə bununla bağlı idman mütəxəssisi olaraq həm də elə Jelko Sopiçin də fikirləri maraqlı olardı. Yəni, bu qərarla bağlı sadəcə bir idmançı kimi, idman mütəxəssisi kimi sizin fikirləriniz necədir? As we know, today World Anti-Doping Agency took a decision against Russia and drive them for 4 years to host such magnificent tournaments and also against the Russian athletes to participate under the Russian flag. And other sport expert, how can you comment on this decision? Yəni, idman adamı olaraq. Hətta bura futbol da daxildir, Qətərdə keçiriləcək dünya çempionatı.
And of course, it's also includes, sorry, 2022 World Cup, yes, in Qatar. Yes, I know. Generally, I'm against the doping in any sport. Normally football, because I participate in football. I know this is the very tough decision for everybody, but probably, I don't know really, but probably they have big evidence, because this is not some small decision, and you know, they make like that because they have something. What, I don't know, is not my problem, but I'm against all kind of doping in any sport, because sport is sport, and this is the other thing. Mən hər bir idman növündə olduğu kimi futbolda da bu doping əleyhinə olan bir şəxsəm. Düzdür, qərar əlbəttə ki, çox sərtdir, amma ki, bu Ümumdünya Antidoping Agentliyinin bu cür sərt qərar verməsinə ola bilər ki, nəsə bir əsasları olsun, sübutları olsun, yoxsa belə bir sərt qərar verilməzdir. Amma bunu doğrudan da şərh etmək bir qədər çətindir, amma istənilən halda mən dopingə əleyhinə olan bir şəxsəm. Və yeri gəlmişkən elə Stanislav Pazinkovun da bildirdiyi kimi, Rusiya Olimpiya Komitəsinin prezidentinin qeyd etdiyi kimi, bununla bağlı 21 gün ərzində apellyasiya şikayəti veriləcək Beynəlxalq İdman Arbitraj Məhkəməsinə və yekun qərarı məhz onlar verəcəklər. Keçid alaq sevimli mövzumuza, futbola. Bildiyiniz kimi Azərbaycan Premyer Liqasında ilk yarıya, başqa sözlə ikinci dövrəyə yekun vuruldu. Azərbaycan çempionatı bildiyiniz kimi 4 dövrədən ibarətdir və artıq müəyyən nəticələr çıxarmaq olar. Azərbaycan çempionatı ilə bağlı Qarabağ klubu bu dəfə fasiləyə öndə getdi, lider getdi 31 xalla 14 turdan sonra. Maraq üçün qeyd edim ki, ötən mövsüm Qarabağ Neftçidən 3 xal geridə bitirmişdi çempionatı. Baxmayaraq ki, cari mövsüm Qarabağı bir qədər psixoloji baxımdan bu komandanın gerilədiyini deyirlər və Sumqayıtla oyunda məğlubiyyəti, Keşlə oyunda xal itirməsi məhz Qarabağın psixoloji cəhətdən Azərbaycan çempionatına köklənə bilməməsində görənlər var. Amma bu statistikada maraqlı olar yəni ki, ötən mövsüm Qarabağ Neftçidən 3 xal geridə bitirmişdi çempionatı. Ümumiyyətlə Qarabağ biz bilirik ki, 7 tur ardıcıl qələbə qazandı və Neftçi komandası yeri gəlmişkən Qarabağın xal itkilərindən yararlanmaqda davam edir. Düzdür, Səbail oyunu çıxsa, bu dəfə Neftçi qələbə qazanmağı bacardı və elə Neftçi son turda səfərdə Sabahla qarşılaşırdı. Masazırda keçirilən oyunda Neftçi 2-0 hesablı qələbə qazandı və turnir cədvəlini ikinci pillədə başa vurdu. Keşlə 3-cü yerdədir. Keşlə komandasının aktivində 23 xalı var və həmin elə Qarabağla oyunda 2-2'li hissəyə imza atdı. İstərdim elə ilk olaraq Sabah Neftçi oyunu ilə bağlı Jelko Sopiçin fikirlərini bilək, oyunu dəyərləndirməsi və ümumiyyətlə komandasından razı və narazı qaldığı məqamlar hansılardır? As we know, in the last round of Premier League, Sabah and Neftçi met and Neftçi won 2-0. How do you assess this match? And of course, how do you comment Sabah Neftçi? Okay, we don't play so good game like against Karabakh before 1 week. We must say the truth. The other thing is that Neftçi was not also something special. When I can compare Karabakh and Neftçi, but this is my first opinion from stomach. Not because I'm here only 10 days. Karabakh in the moment a little bit stronger. This is my opinion. But when you play against Neftçi and they score you after 48 minutes in last minute of first half, after corner, we make 2 or 3 mistakes before this corner. We give them this corner and they score. Then it's not so easy for the team like my team Sabah to come back or something, because Neftçi have quality. This is simple. And but one more time, I'm very happy that I come in this moment in the club. I know that we play the first game against Karabakh, the other against Neftçi, but it's very important that I can compare where are we in the moment and where are the best club in the league. It's very important for me. Əlbəttə ki, Sabah Neftçi qarşılaşması ilə bağlı onu deyə bilərəm ki, mən təxminən 10 gündür ki, Bakıdayım, yəni bu klubdayım, Sabah klubuna məşqçilik edirəm
Qarabağla müqayisədə onu deyə bilərəm ki, Neftçi ilə oyunda o qədər də yaxşı oynamadıq. Hansı ki, Qarabağla maçda, Qarabağa qarşı oyunda bir həftə əvvəl biz daha yaxşı çıxış etmişdik. Neftçi ilk qolu, ilk isə əlavə edilmiş vaxta vuruldu və ondan əvvəlki epizodda biz topu sanki onlara verdik. Künc zərbəsi vurmaq imkanı qazandılar və həmin o belə deyək də bizim hədiyyədən sonra Neftçi künc asmasından sonra bu qolu vurdu əlavə olmuş vaxtda. Əlbəttə ki, bunu belə deyək, həzm etmək o qədər də asan məsələ deyil, amma mənə görə hal-hazırda mənim ilkin təəssüratlarım odur ki, Qarabağ mənim üçün, mənə görə bir qədər güclüdür. Amma buna baxmayaraq, indi əsas məsələ Qarabağ və yaxud da Neftçi klublarına qarşı oyun deyil, bizim komandamızın oyununu daha da yaxşılaşdırmaqdır. Daha bir sualım, sabah Neftçi ilə maççı bir qədər müdafiəyə meyilli, bu sırf mənim subyektiv fikrimdir, müdafiəyə meyilli futbolçularla çıxmışdı və ikinci hissədə artıq, ikinci hissəyə sabah hesabda geridə başlayandan sonra biz gördük ki, heyətdə dəyişikliklər baş verməyə başladı. Eksteyn oyuna daxil oldu, Rojas oyuna daxil oldu. Hətta artıq oyunun gedişatında baş məşqçi hiss olunurdu ki, yəni əsas məqsəd xalla ayrılmaqdır və minimum bir xalla ayrılmaqdır və artıq ilk hissənin gedişatında dəyişikliklərə əl atdı. Düzdür, Füzuli Məmmədov da bildiyiniz kimi Bordin texniki zonadan izləyirdi oyunu cəza səbəbindən və onlar da təbii ki, bu əvəz etməyə cavab olaraq müdafiəçi buraxdılar, Ömər Buludovu meydana buraxdılar. Yəni, heyətlə bağlı fikirləri, qurduğu taktika ilə bağlı, yəni Neftçi ilə oyuna start heyətindəki futbolçular, yəni bu oyunda əsas məqsəd nə idi? Yəni ilk növbədə yəqin ki, qol buraxmamaq idi. In my opinion, in the first half, you played with you preferred more defensive players against Neftçi, but in the second half, were substitutions. Rojas and Eksteyn played against Neftçi. How do you think? Why before this match against Neftçi, your lineups, were many defensive players. What was the main target before this match? And then in the second half, it's felt that you want to gain minimum 1 point. Sometimes you change the game because the result is not what you want. First half, I don't think that we play some good game, because I never will say something special. I think that my players give everything what they can to make it to give in this moment, but we don't play good game. But also Neftçi don't have some chance or something. We give them, and then they score. Normally, then we must open the game. Normally, that they have quality, individual quality, and they will have more space for counter-attack and everything. And we must take that because we want to take something. But I'm 100% sure that if we score first goal, probably we will take 3 points or 1 point, 100%. This is the game. In this one goal, who scored first goal is finished. It's not a game where we will 10 chances on one side or on the other. Əlbəttə ki, onu demək istərdim ki, ilk hissədə qol buraxdıqdan sonra, təbii ki, məğlub durumda olduqdan sonra komandada əvəz etmələr bu təbii olan bir prosesdir. Amma onu da bir daha əlavə etmək istərdim ki, Neftçi ilə oyunda şansları biz rəqibə verdik. Əlbəttə ki, Neftçinin heyətində fərdi ustalığı olan futbolçular var, texniki ustalığa malik olan futbolçular var. Onlara boş zona verdikdə əks hücumlar qura bilirlər. Ümumilikdə komandam nə bacardı, onu nümayiş etdirdi və bir daha düşünürəm ki, ilk qolu vuran komanda təbii ki, böyük ehtimalla oyunu qalib başa vurur. Amma komandam bir daha qeyd edim ki, Neftçiyə qarşı yaxşı oynamadı. Və Sobçöz də qeyd etdi, həqiqətən yəni, yeni baş məşqçi üçün bir qədər təqvim planında çətin idi. Yəni ilk gəldiyi gündə Qarabağla son çempionla qarşılaşdı və ardınca Neftçi hansı ki çempionluğa oynayır və kubokda Ağsu ilə maçda komanda böyük hesablı qələbə qazandı və məhz rəqiblərinin Qarabağ Neftçi olması
bu baxımdan yəni hansı üstünlükləri yaratdı Sobçe? Yəni komandanın artıq real olaraq potensialını bildi və artıq qış fasiləsidir və Qəbələ ilə geri gəlmişkən kubok oyunları var. Yəni komandanın potensialı haqqında nə düşünür, nələr üzərində iş aparılmalıdır, fikirləri maraqlıdır. As you newly appointed head coach of the Sabah, and according to our schedule, you made first Karabakh, the strongest, the leader of the Premier League, and then Neftçi, and of course between them there was Azerbaijan Cup match against Aksu, but two stronger rivals. How do you see your team's potential in the future games? For example, the quarterfinals against Gabala Football Club. I heard that they was very happy when they heard that they play against us. I must say to them that we are also very happy that we play against them, and that's it. We'll see after two games. You know, this is two games. It's not only one game that you must put everything in the first game, or they must put everything. This is 180 minutes, and normally that after 180 minutes we want to win and come in half final of the cup. This is normally. That will be a tough game. I know that before, and but I think we have enough quality to passing through this match. We will make everything, me and my players, to come in half final of the cup. You can be sure of that. Əlbəttə ki, biz Qarabağ və Neftçi kimi klublara qarşı oynadığımıza necə şad oluruq, onlar da həmçinin bizə qarşı oynadıqlarına görə o cür özlərini məmnun hiss edə bilərlər. Təbii ki, 2 oyun keçirmişik. Yəni kuboku çıxmaq şərti ilə 2 komandaya qarşı oyun keçirmişik. Bu qısa bir vaxtdır və mən bir də onu qeyd edim ki, biz hələ ki Azərbaycan kuboku yolunda yarısındayıq və biz bu yolu maksimum şəkildə qət etmək fikrindəyik. Bu barədə biz irəliləmək fikrindəyik. Amma çempionata gəldikdə isə sadəcə 2 oyundur və hələ ki dəqiq bir şey demək mümkün deyil. Amma komandanın təbii ki potensialını görürəm. Futbolçular nə etmək istədiklərini, meydanda necə çıxış etmək istədiklərini yaxşı bilirlər. Və maraqlıdır ki, Qəbələ haqqında nə düşünür? Yəni ümumi fikirləri, bu komandanın oyununu izləyə bilibmi? Sumqayıtla oyununda təbii ki vaxtı olmadı. Həmin oyun qutarandan, bitəndən dərhal sonra Sabahın oyunu idi. Yəni ümumiyyətlə bu komandanın ümumi gücü, oynadığı futbolla bağlı fikirləri necədir? The question about your next opponent in the Azerbaijan Cup, Gabala. Have you get familiarized with this club, with this club's playing style? Have you got any information about your opponent? I know everything about Gabala. I watch before I come here. I watch the game Gabala play against Sabah 1-2. We win there. I watched this game. I watched the last game from Gabala and the game before. Always when we speak about the opponent team that we play, we watch minimum 3 or 4 last game. This is normal in our job. Not only me. I think all coaches make like that. And I know everything what I must know about Gabala, and we will be ready for them. No problem. Əlbəttə ki, Qəbələnin hər bir baş məşqçisi ümumiyyətlə rəqibin son 3-4 oyunu izləyir. Bu kifayət edir həmin komanda haqqında məlumat toplamaq üçün. Mən də özüm baxmışam, həm Qəbələnin Sabaha qarşı oyunu, hansı ki 2-1 hesabı ilə başa çatmışdı. Eləcə də son qarşılaşmasını izləmişəm bu komandanı və bu komanda haqqında kifayət qədər məlumatım var və biz bu kluba qarşı necə oynayacağımızı bilirik. Artıq kubok oyunlarından sonra uzun müddətli bir qış fasiləsi olacaq və bir daha Azərbaycan çempionatı fevralda bərpa olunacaq. Azərbaycan çempionatının ikinci hissəsi. Yəni qarşıda kifayət qədər vaxt olacaq Sobiçin komanda ilə işləmək üçün, təlim məşq toplanışında həmin o komandanın oyunun planındakı çaşmazlıqları aradan qaldırmaq üçün. Yəni bu baxımdan işlər necə qurulacaq, komandanın qış təqvim planı bəllidirmi? Ümumiyyətlə hansı planları var, daha çox nəyin üzərində işləməyi planlaşdırır? As we know, now there is a winter break in our Premier League, and you will have enough time for working with your team in this break period. And
I would like to know where are you planning to organize this training camp session? Have you got any exact plans and how you will work with the Sabah? Don't forget that I played 7 years in Germany professional football. If something I learn in Germany, I learn about the organization. Yes, we will go 2 weeks in Turkey. We will start 3rd of January next year. We will have 28 days to prepare for first game because 1st of February is first game. Normally that we will have enough time to be better. In the moment, I'm very satisfied with all my players, how they work on training, how they look on the new ideas and everything. But normally that we need is, I'm not a coach who said we need the time. We need some time to be better, but I think that we can do now immediately some steps to make for us, like a team, for the club, and that everybody will be happy. Əlbəttə ki, Premyer Liqada fevrala qədər bizim vaxtımız olacaq, amma mən elə məşqçilərdən deyiləm ki, vaxtı xüsusi olaraq qabardım ki, mənə vaxt lazımdır işləmək üçün filan. Amma əlbəttə ki, vaxtımız olacaq və futbolçularla necə işləyəcəyimi artıq planlar məlumdur. Əsas odur ki, bu komandanı inkişaf etdirmək üçün, irəliyə aparmaq üçün bizim artıq planlarımız var və mənim üçün daha çox bu vacibdir, bu amil vacibdir. Bir qədər də ümumi suallara toxunaq. Azərbaycan çempionatında artıq 2 oyun keçirib, kubok mücadeləsində Ağsu ilə görüşdə çıxış edib. Yəni Azərbaycan çempionatının, Azərbaycan futbolunun səviyyəsini necə dəyərləndirir? Biz bilirik ki, Birləşmiş Ərəb Əmirliklərində də işləyib, Xorvatiyada da çalışıb bu mütəxəssis. Yəni bu baxımdan Azərbaycan futbolundakı mübarizəni necə dəyərləndirir və futbolun səviyyəsi onun fikrincə necədir? As we mentioned that you have already coached your team 3 matches in Azerbaijan. I would like to know your general impressions about the level of Azerbaijan football. As we know, you worked in United Arab Emirates, and it's very interesting to know your opinions about football in Azerbaijan and Premier League as well. Okay, I think that in Azerbaijan, generally football is in a better level than in UAE. Normally, that they invest bigger money in the foreign player because the bigger star come there to play. Normally for the bigger money, but I think this is maybe not equally, but the same problem because. Local guys play in a position in defense and they buy an offensive player. Normally when you buy somebody for 3, 4, 5 million, normally when local guy must play against him that he have the problem. And then after that you have result for 3-2 or something like that. Also in Azerbaijan, but not like that, like in UAE, you have the problem when the local guys must play with some, I will say, bigger names. But in my football philosophy, names don't make anything. Only the players on the field. No, name is not important. Who give more will win the game. Who want more will win the game. And that's it, on the end. Əlbəttə ki, müqayisə etsək, bildiyimiz kimi Birləşmiş Ərəb Əmirliklərində klublar çoxlu pullar xərcləyirlər ulduz futbolçuları cəlb etmək üçün çempionata. Bu baxımdan səviyyə onlarda, yəni buradakılara nisbətən yüksək ola bilər. Amma ki, yerli futbolçulara gəldikdə isə əlbəttə ki, mən o məşqçilərdən deyiləm ki, ulduz adlara önəm verim. Əsas futbolçulardır, futbol oynamaqdır və mənim futbol fəlsəfəmdə adlar deyil, məhz meydanda futbol oynamaq dayanır. Yəni pul önəmli deyil, adlar önəmli deyil. Kim meydanda bacağını nümayiş etdirirsə, o da səviyyətdə yer alır. Željko Sopić bizim futbolumuzda yeni simadır və həm futbol ictimaiyyətinə, həm futbol jurnalistlərinə maraqlıdır. Ən azından xarakteri və maraqlıdır ki, Azərbaycan çempionatında uzun müddətdən sonra ikinci əcnəbi mütəxəssisdir və yeri gəlmişkən uzun müddətdən sonra Azərbaycan çempionatında əcnəbi mütəxəssislərin dueli baş tutdu. Neftçi komandasını bildiyiniz kimi İtaliyalı
baş məşqçi Roberto Bordin çalışdırır. Düzdür, bu dəfə o texniki zonada əyləşməmişdi, amma istənilən halda belə də xarakterizə etmək olar bu oyunu. Yəni özünü necə xarakterizə edərdi, həm onun futbol fəlsəfəsi, ümumiyyətlə xarakterizə necə insandır, maraqlıdır hər halda. It's very interesting for me, and of course, as you newly appointed newcomer to Azerbaijan, to the Azerbaijan journalist, how can you characterize yourself as a football human? Me? Yeah. In one sentence, I don't have time to wasting a time, but directly meaning, lots of coaches will come here and said, okay, I need the time, I need that, I need that. No, I know what I want, I know how, and we will be there very soon. You said me that Sabah means future. I said to people in the club, future will come a little bit earlier than you expected. That's it, very simple. Mm-hmm. But behind that must be hard work, and everybody must put head together, and then we can make what we want. Əlbəttə ki, bir daha qeyd edim ki, mənim anlayışımda, yəni əcəmi məşqçilər ölkəyə gələndə həmin an bildirirlər ki, mənə vaxt lazımdır işləmək üçün, bir qədər vaxt verirsin, amma mən qətiyyən belə bir məşqçi deyiləm. Vaxt məsələsinə yəni Sabah klubunda isə artıq işimi necə görəcəyimi bilirəm, nə etmək istədiyimi bilirəm. Sabahda fikirləşirlər ki, tezliklə artıq bu klubun özünü göstərmək üçün vaxtı çatır və mən də bəyan etmək istəyirəm ki, qısa bir müddətdən sonra artıq biz Sabah klubunun qayıdışını görə biləcəyik. Kifayət qədər ambisiyalı məşqçi təsirini bağışlayır. Sofiç ümid edir ki, bu işlərində də özünü göstərəcək və yəqin ki, xəbəri var, Azərbaycan futbolunda Xorvatiya futbol mütəxəssislərinin sayı son vaxtlar kifayət qədər də elə son olaraq milli komandamızın baş məşqçiləri hazırda Nikola Yurçeviç, düzdür, onunla işbirliyinin davam edib etməyəcəyi müzakirə mövzusudur və artıq dekabrın 13-də Afan İnzibati binasında keçiriləcək icra komitəsinin iclasında böyük ölçüdə onunla müqavilənin davam edib etməyəcəyinə aydınlıq gələcək və məlumat üçün bildirim ki, davam etməyəcəyi daha çox ehtimal olunur, bəli, və daha bir ehtimal var ki, digər Xorvatiyalı mütəxəssis, hansının ki, rəhbərliyi altında biz bugünə kimi rekord xal toplamışıq, 10 xal toplamışıq, söhbət Robert Prasneçkidən gedir və o Bosniya və Hersegovina milli komandasından ayrılır və yenidən milli komandamızda işləmək perspektivi var. Yəni, həmin bu mütəxəssislərlə bağlı fikirləri maraqlı olardı. Yəni, xəbəri var idi onların Azərbaycanda işləməsindən, ümumiyyətlə onlarla münasibəti varmı? As we know, in Azerbaijan there is a great close cooperation with the Croatian football specialist. Sabah klubu özü Dinamo Zagreb'le əməkdaşlıq edir. And Sabah Football Club itself had great cooperation with Dinamo Zagreb. And here Robert Prasnečki worked as a head coach, and now Nikola Jurčević. We don't know if in Azerbaijan it can continue with the cooperation with him or not. Some information spread that Robert Prasnečki will come back again at the head coach of Azerbaijan national team. It's very interesting to know your opinions about these specialists. Have you any relations with them? Have you know them? Yeah, this is all my friends. You know, I'm very good with Robert and Mr. Cipric, his assistant coach. Also with Nikola Jurčević and Mr. Tokic, assistant coach. I know lots of about how was and everything. Normally that you have more success with Robert Prasnečki, and that probably the people think that if Robert will be, you will come to all success or way to success. Or this is normal in football, but I think that also Nikola make a good job here. Sometimes you take a point, sometimes not. I watched the game against Hungary, I think. Yeah. What to say? I never said something about referees. I will not make a comment, but everybody know what I mean. It's like that, you know. In football, is always the small thing make a difference between
success or not success. What is success when we speak about that 1 point, 3 point or something like that? Maybe if this game will go on another way, maybe everybody will say this better or good. And, you know, I think when you speak about something is that success or not, you must take lots of parameters and then you can set something what will be your last decision or something like that. Əlbəttə ki, mənim həm Prasneçkil, həm də Yurçeviçlə onların köməkçiləri Tokic, Tipic. Bunlarla çox yaxın münasibətlərim var, tanıyıram onları. Robert Prasneçki əlbəttə ki, milli komandada yaxşı nəticələr verib, bu barədə də bilirəm. Yurçeviç də yaxşı, yəni komandanı bu seçmə mərhələdə yaxşı nəticələr qazana bilərdi. Elə Macarstanla oyunu izlədim. O son dəqiqələrdə hakimin deməli kobud səhvi bir xaldan etdi milli komandanı. Yəni əsas xal qazandı 1-3, yəni fərqi yoxdur. Amma mütəxəssislərin belə deyək komandanı hansı səviyyəyə gətirib çıxaracağı önəmlidir. Xallar əlbəttə ki, qazanıla bilər, qazanılmaya da bilər. Bu önəmli deyil, amma bu mütəxəssislərlə mənim çox gözəl münasibətlərim var. Mən işlədiyi yerlərə baxdım. Sopiçin və 21 yaşlılarla səhv etmirəmsə Birləşmiş Ərəb Əmirliklərində uğurlu nəticə imza atıb. Bu isə o deməkdir ki, Sopiç həm də aşağı yaş qrupları ilə gənc futbolçularla işləməyi bacarır. Bu baxımdan qış fasiləsindən sonra Sabahın heyətində daha gənc futbolçuları Şakir Seyidov biz bilirik ki, son oyunda start heyətində yer almışdı və kifayət qədər də şəxsi fikrimdir, subyektiv fikrimdir. Yəni, yaxşı təsir bağışlandı, döyüşkənliklə seçilirdi. Yəni, Sabahın aşağı yaş qruplarının oyunlarına baxırmı? Ümumiyyətlə, ehtimal varmı ki, qış fasiləsindən sonra komandada yeni simalar görə, yeni gənc futbolçular görə, nəzərə alsaq ki, Sabahın aşağı yaş qrupları kifayət qədər yaxşı təsir bağışlayırlar aşağı yaş qruplarında. If I don't mistake, you gained success when you worked under 21 UAR national team, and it means that you prefer the young players. You are able to work mostly young players, and for example, in Sabah Football Club, I can take an example, Shakir Seyidov, who is a young player, and he also did beautiful words towards Shakir Seyidov. After the winter break, can we wait new young players in your team? But you know, this is the question for them, not for me. You know, I take always the best one on the green pitch. Not because you said or somebody said me that somebody is good. He must show that on the pitch. It's the same for local players, foreign players. I think that my players know that after 10 days that we train together. Yes, I was also today on our U21 games. We will see. When I speak about Shakir, I don't take him because he plays some special game. For my opinion, he was the best yesterday against Nefci. This is my subjective opinion. But I take him because he give everything each game. Everything what he have each game. Sometimes he play good, sometimes he don't play so good. But he give everything. Mm-hmm. And I want to only explain to my player that this is minimum what must be. Mm-hmm. And I don't watch who is foreign player, who is local player or something. This is minimum in our job. To give everything in this moment. Sometimes is that enough to take the point, and sometimes it is not. If it's not, I will shake a hand to opposite team and coach, and that's it. But that must be the minimum. Bu sözləri əlbəttə ki, futbolçunun özünə demək lazımdır. Mənə yox, əlbəttə ki, mənim üçün Şakir Seyidov da oradan da meydanda, misal üçün Neftçiyə qarşı oyunda ən yaxşı idi. Çünki o bütün bacarığını nümayiş etdirir. Yəni bir oyun yaxşı, bir oyun zəif çıxış etmir. Normal, stabil çıxış edir. Və mənim üçün fərqi yoxdur. Yerli futbolçular olsun, əcnəbi futbolçular olsun. Əsas odur ki, yəni meydanda verilən tapşırıqlar qızıl qaydadır. Yerinə yetirilsin. Təşəkkür edirik maraqlı fikirlərinə görə və əminəm ki, Joko Sobiç Azərbaycan çempionatına rəng qatacaq çox maraqlı insandır və uğurlar arzu edirik sizə gələcək oyunlarda. Biz isə bu idman verilişinin növbəti buraxışının sonuna gəldik. Yenidən görüşmək ümidi ilə sağ olun, sağlam qalın.